Değerli dostlar, bugün 20 yanvardır, 20 yanvar hadisesi Ruslar tarafından 1990-cı ilde törədilmişdir. Ta ondan 3 gün, 1 hafta sonraya kadar məktəbli uşaqlar, insanlar öldürülmüşdür, şehit edilmişdir. Hatta hadisədən bir hafta, iki hafta sonraya kadar pəncərəsindən paltar sərən, paltar yığışdıran xanımları belə güllələyib öldürmüşdürlər. Bəli, ustalar. İndi Ukraynadakı hadisəni törədən ustalar. İndi Ukraynada uşaqları qətlə yetirən ustalar. Hə, dostlar, nə deyirdim? Bugün Rusiyada, Ruslar Ukraynada bu hadisəni törədən ustalar. Uşaqları, uşaq, qadın, kişi, qoca baxmayaraq öldürən ustalar. Bizdə də, dostlar, kimisi olacaq, qayıdacaq. Söhbətimin davamını edəcəm. Süleymanlı Yusif. 1954 təvəllüdü. 20 yanvarda mən Moskvada yaşayayım. Və hadisəni eşitdiyim həmin məqamda da rəhmətli anam məni deyildi və bağlıcaqdı. Səhərsi günü yığıldıq, gəldik, getdi Tasın qabağına. Oradan Aslan kinanın studiyasına getdik. Yani gidenler için de ben de orada ne kadar danıştı denedik bizim iş fikir verenler. Sonra hemen yürüdü pazar günü olduğuna göre. O baktı bir ev kanalında kaptelik gösterdiler bizi. Mənasız adını demediler ki biz orada neye göre yığılmışız. Amma elə bir dənə orada bir plakat var idi, kırmızı parçada Ərəb fars dilində yazılmışdı, Ərəb basında yazılmışdı, nə yazıldığını bilmirəm. Elə bir ki, təxminən mənim ürəyimə dammışdı ki, bunu görən niyə götürdülər, burada görən nə yazılmışdı, bunu bizim başımıza qalmışdı. Elə də oradan da bəs, orada başladılar informasiya verdiler, bilmiyordu, təxminən 2-3 dəyər. Dediler ki, bəs Azərbaycanda İslam fundamentalizmi hakimiyyəti devirmək istəyirdilər. Onu da plakat da göstərdilər. Nəysə, ondan sonra mən hər gün Azərbaycan nümayəndəliyinə gəldim. Oradan Respublikadan Xalq Cəbhəsi tərəfindən göndərilmiş broşüraları paylamağa başlayırdıq metrolarda, şeylərə, astanoflarda yapışdırmağa başlayırdıq. Sonra ehtiyat elədim, bir qəfildən yadıma düşdü ki, bunu daha da yaxşı olmaqdan, ehtiyatda olmaqdan edərim. Elə binaların bloklarında poş qutuları var idi. Bircə-bircə atırdım ora. Və demək olar ki, Moskva şəhərinin təcili sürətdə bir neçə nəfər başladı. Bəli dostlar, bayaq onu deyirdim, fikrim yarımçıq qaldı. Deyirdim ki, 20 yanvar 1990-cı ildə Ruslar tərəfindən törədilmiş bu cinayətdə, bu soyqırımda. Hətta məktəbli uşaqlar belə qətlə yetirilmişdir. Onlardan ən balacası var isə İlqar və bir neçəsi var. Ən əsas adlarını bildiyim məktəbli uşaqlar bulardı və ən cavanları bulardı. İndiki Xocalı hadisə, indi Ukraynada baş vermiş hadisə, bizim 20 yanvarda baş vermiş hadisədir. Bizim 1990-cı ildə yaşadıqlarımızı Ukrayna indi yaşayır, daha doğrusu Ruslar yaşatdırır. Gəlin, bu faşizmə mən və mənim yaşadıqlarım zavallar yox deyək, çünki bizim yaşadıqlarımız Ukrayna yaşaması. İndi də Ukraynada uşaqlar, zavallar, qocalar, qadınlar qətlə yetirilir, özdə heç istəmədiklərdir halda. Özdə heç bir günahları yoxdur, Rusiyanın marağına, həvəsinə görə.
görürüm buna yox deyə. Hər il 20 yanvar günü, o gündən bəri, hər il yanvarın 20-si günü hava dəhşətli dərəcədə soyuq, şaxta, qar, çiskinli, dumanlı. Yəni, dəhşətli dərəcədə əlverişsiz olur hər il. 90-cı ilin 20 yanvar günündən bura qədər. Bu gün hava biraz xoşdur. Bu gün sanki azacıq havanın yüzü açılıb. Sanki şəhidlərimizin ruhu şaddır kimi. Biz bunu belə düşünək, belə algılayaq ki, sanki şəhidlərimizin ruhu şaddır. İnşallah şad olsun ruhlar. Bütün şəhidlərimizin, 20 yanvar şəhidlərimizin, Xocalı şəhidlərimizin, 44 günlük müharibədəki şəhidlərimizin, İyul Tovuz hadisələri, başda Polat Həşimov, Raquf Orucov, Allah verdi Bağırov, Vəzir, bütün şəhidlərimizin ən sıravisindən tutmuş, ən alisinə qədər, mülki şəxslərindən tutmuş hərbçiyə qədər Allah hamısının ruhunu şad eləsin. Hadisəsiylə bizim bu 44 günlük müharibə arasında böyük bir məsafə keçildi. Bu məsafə sadəcə boşu-boşuna olmadı. Millətimizin daxilində, təfəkkürində təmərküzləşmə getdi. Gənclərimiz tarixə daha aydın baxa bildilər və onu yeni mərhələnin hazırlığı üçün bizim taleyimizdə 20 yanvar hadisəsi çox mühüm rol oynadı. 20 yanvar dönəmində təbii ki, dövlətimiz formaca vardı. Keçmiş Sovet Rusiyasından dağılan bir respublika kimi, ayrılan bir respublika kimi. Amma dövlət strukturları demək olar ki, yoxdur, ordumuz yoxdur. Amma bu dönəm ərzində bizim ordumuz formalaşdı, dövlətimiz tam bizi qane etməsə də müharibəni aparmaq həddində və gücündə formalaşa bildi. Və bu hazırlığın nəticəsidir ki, artıq 44 günlük müharibədə
Azərbaycan dövləti vuruşdu, Azərbaycan ordusu vuruşdu. Xalq hərəkatından daha sistemli, daha mütəşəkkil bir dövlət aparatı fəaliyyətə keçdi və bu dövlət aparatı da şübhəsiz ki, özünü doğrultdu müharibədə və bundan sonraki mərhələ bizim daha demokratik, daha sistemli, daha ciddi, daha milli bir dövlət qurmaq yolumuzdur və biz bunu sürətlə həyata keçirməliyik ki, növbəti bir mərhələmiz gəlir, Azərbaycanın güneyi mərhələsi. O mərhələyə Azərbaycan Respublikası bir baş qərargah olaraq, 50 milyonluq xalqın baş qərargahı olaraq, mərkəzi olaraq tam hazır olmalıdır. Və bu böyük və ağır prosesdə Azərbaycan türklərinin bütövləşməsi məsələsində mühüm rol oynaya bilsin və bizim borcumuz və dövlətimizin funksiyasıdır. İnşallah. Bəy, bütöv Azərbaycan ocaqları olaraq 2023-dən Azərbaycan üçün daha nələr gözləyirsiniz? Siyasi, milli vətənpərvər və ümumiyyətlə Azərbaycanın xeyrinə olacaq? Ümumiyyətlə, Azərbaycan bir yerləşdiyi coğrafiya, dünyada gedən siyasi proseslər ümumi götürəndə Azərbaycan xalqının maraqlarına uyğun inkişaf etməkdədir. Ona görə də mən nişbinəm ümumi proseslərdən və nəticədən. Bu gözləntim daha çox bizim qarşımızda duran birinci mərhələ üçün çox mühüm bir məsələ var. Biz Xankəndi məsələsini həll etməliyik. Çünki orada yad bir ölkənin işğalçı ordularının olması bizim sabah Azərbaycanın güneyində başlayacaq siyasi proseslərə mani ola bilər. Biz dərhal bunlardan xilas olmalıyıq ki, rahat Azərbaycan dövləti tam suveren dövlət kimi sərbəst şəkildə manevr etmək imkanları genişlənsin ki, biz orada istədiyimiz addımları ata bilək. İki cəhvə yaranmasın bizim üçün həll edici anda. Birinci, onu arzuluyuram və ümid varam ki, biz buna nail olacaq. Tam şəkildə olmasa da əsasən nail olacaq. Və çox arzulardım ki, Azərbaycanın biraz demokratikləşməsi heç olmasa geçsin. Çünki Azərbaycanın demokratikləşməsi dövlət institutlarının möhkəmlənməsi deməkdir. Və sabah İranda baş verəcək proseslər Azərbaycanın dövlət aparatının daha güclü olmasını tələb edir. Daha mütəşəkkil və daha sistemli olmasını tələb edir bütün istiqamətlərdə, həm xarici siyasətdə, həm daxili siyasətdə, həm iqtisadi məsələlərdə. Ona görə də arzum budur ki, Azərbaycanın demokratikləşməsi istiqamətində ciddi addımlar atılsın. Ən başda da məsələnin əsas təməl kökündə də o durur ki, Azərbaycan Rus işğalçı Rus ordusu Azərbaycandan dəf olub getsin. Bəli, bəli, o bizim üçün çox önəmli məsələdir. Ümumiyyətlə bütün uğurlarımızın təməl nöqtəsi odur. Bəli, bəli, bu həll olmalıdır ki, biz artıq növbəti və daha ciddi, daha mühüm addımlar ata bilək. Yəni açığı hər birimiz, hər bir Azərbaycan türkü bilməlidir ki, biz 10 minlərlə şəhid verdik 90-cı ildən bu günlərə kimi. Amma arzu etmirik. Azərbaycanın güneyində daha böyük ola bilsin ki, bizi savaşlar gözləyir. Bu sadəcə olaraq o savaşların qarşısında kiçik məşq həcmində ola bilər. Çünki orada 40 milyon türk yaşayır, 35 milyonu Azərbaycan türkü yaşayır və bu həcmdə bir savaş gözləyir bizi. İstər istəməz Azərbaycanın rəqibləri var, düşmənləri var və İranın özdə gözlədiyimizdən, umduğumuzdan daha çox və daha dəhşətli. Bəli, İranın sökülmə və dağılma anında bütün düşmənlər hərəkətə keçəcək. Ona görə də biz millət olaraq bütün istiqamətlərdə güclü olmalıyıq. Bəli. Və həmrəy olmalıyıq. Həmrəy olmalıyıq şübhəsiz. Bəli. Ümumiyyətlə, həmrəylik məsələsində mən sizə deyim ki, bu Milli Azadlıq Hərəkatından az çox günə kimi gələn bir insan kimi, ümumiyyətlə, bizim millətimizdə bu həll edici anda iqtidar müxalifət məsələsi heç bir dönəmdə olmuyor. Bəli, yəni, inşallah, biz, bəli. Biz millət olaraq o dövlət və millət əhəmiyyətli dünya görüşü var, yüksək və o hədəflərimizə çatmaq üçün də mən əminəm ki, o həmrəlik məsələsində həll edici anda bizdə heç vaxt problem olmadığı kimi bundan sonra da problem olmayacaq. İnşallah. Mən elə biraz sizdən qabaq onu deyirdim ki, düşmənlərin bizdə öldürmək istədiyi bax bu həmrəylikdir. Onu da ki, heç vaxt bacarmayıblar, inşallah bundan sonra da bacarmaqlarına imkan verməyəcək. Sağ olun, təşəkkürlər bəy. İnşallah. Azərbaycanın birləşməsi, Güney Azərbaycanın azad olması və bütün Azərbaycanda görüşmək ümidi ilə. Təşəkkür. Sağ olun. Var olasınız. Sağ olun. Bugün növbəti dəfə Azərbaycan xalqı şəhidlərini ziyarət eləmək üçün Şəhidlər Xiyabanına üz tutub. 33 il əvvəl
Rus Sovet İmperiyasının cəllatları Bakıda dəhşətli bir qətl törətdilər və çox yaxşı oldu ki, illər keçsə də, hakimiyyət hətta bu yolları bağlasa da, insanlar axın-axın gəlirlər və şəhidləri heç vaxt unutmurlar. Pis hal isə oldu ki, 33 il keçəndən sonra və bizə o cür böyük müsibət yaşadandan sonra Azərbaycan hakimiyyəti yenə Rus ordusunu Azərbaycana dəvət edib. Mən hesab edirəm ki, 20 yanvar hadisəsi unudulmamalıdır. Özü də təkcə şəhidlərə görə yox, təkcə şəhidlərin ziyarət edilməsi ilə də yekunlaşmamalıdır unudulmaması. Bu, Azərbaycan dövlətinin siyasətində həmişə öz izini, öz yerini saxlamalıdır və heç bir vaxt biz o qatil ordunun Azərbaycanda qalmasına razılıq verməməliyik. Təşəkkürlər. Sağ olun. Kimi yaddaşda qalan bir günü və nəhayətdə həm də dəyər müstəqilliyimizin qazanılması yolunda atılan bir adım olubdur. Və bu müstəqilliyimizi də qazandıq Allahın köməkliyinə. Nəticədə torpaqlarımız işğal olundu, müəyyən hissəsini qaytarmışıq. Amma söhbət ondan gedir ki, bu hadisəni törədən Rus işğalçı ordusu olmuşdu. Və bu günləri çox təəssüf edirəm ki, bütün bu son 44 günü müharibədə şəhidlərimiz oldu, ondan qabaq da dəfələrlə şəhidlərimiz olubdu və təbii ki, belə bu proses belə getsə, hələ bundan artıq mən deyərdim ki, şəhid yox, faciələrlə qarşılaşacaq. Səbəbi də onu göstərirəm ki, həmən bu hadisəni törədən, bu günümüzə yaşadan Rus işğalçı ordusu, imperiya ordusu, Sovet imperiyasının ordusu bu günləri gəlib başqa adla oturubdu Azərbaycan ərazisində. Bu artıq mənə gəlir ki, qəbul olunmazdı və biz bir mənalı şəkildə bir millət olaraq tələb eləməli ki, işğalçı ordusu Azərbaycan ərazisindən dərhal çıxarılmalıdır. Sağ olun, təşəkkürlər Həsən. İzzət gəlir bax. Niyə gəlir, gəlir. Və dəyərli dostlar, bezlik də keçdi Şəhidlər Xiyabanından getməyə. Bağlıdır, bağlıdır. Basılbaş yaratmıyorsa deyərli. Eğer bırakmıyorsa, Sebebi izah olunmur, ona göre gözlüyürük hele. Her 15 dakikadan bir deyirlər ki, bir saat bağlı olacaq, ama yani 15 dakika sonra deyirsən, artık 5 dakika var. Öyle değil mi? Her 15 dakikadan bir deyirlər ki, bir saat bağlı olacaq. O izdiham da artık. Artık bazı adamlar indi işlerini öyle planlaştırıblar, tam gözleyebilmiyor. O günü yaşadığı bizə. Hörmətli vətəndaşlar, sonra
Bəli dostlar, artıq keçdi içəri, buraxdılar bizə, nəhayət ki. Amma deyəsən mənə. Thank you.